Salam əziz izləyicilərim, kanalıma hoş gəlmisiniz. Bugün çiyələkli piroq reseptini sizinlə paylaşıram. Hazırlanması çox asan olan dadlı bir piroqdur. İndi keçək hazırlanmasına. Qaba 2 ədəd yumurta, 1 stəkan şəkər tozu əlavə edirəm. 1 çimdik duz. Mikserlə 2-3 dəqiqə qarışdırıram. Alınan qarışıma 180 qram xama əlavə edirəm. Yağlılığın fərqi yoxdur. 50 milli duru yağı. 1 paket vanil. Yarım çay qaşığı soda əlavə edirəm. Bunu da mikserlə az qarışdırıram. Ələyə un tökürəm. 1 stəkan yarım. Unu qaba əliyirəm hamısını. Artıq mikserlə deyil, spatula ilə qarışdırıram. Piroq çiyələklidir. Xırda doğradığım çiyələkli bura əlavə edirəm. Onu da qarışdırıram. Pişirəcəyim formanın içinə kənarlarına yağlı kağız sərmişəm. Qarışımın hamısını formaya boşaldıram. Hər yerinə yayıram. Piroq üçün çiyələyin ortadan iki hissəyə bölmüşəm. Xəmirin üstünə düzürəm. ...180 dərəcəlik sobada 35-40 dəqiqə pişirir. Piroq bişdə hazır oldu. Artıq sobadan çıxartmışam. Köpünə yoxluyuruq. Ələ yapışmırsa deməli yaxşı pişib. Qoyuruq qalır. Tam soğuyur. Qəlibdən çıxartdım piroqu. Kağızını açıram. Çox yaxşı pişib piroq. Piroq soyduqdan sonra üzərinə şəkər kirşanı səpirəm. Kəsək görək piroq necə alınıb. Çox yumuşaq bir piroq alınıb. Hazırlanması da çox asandır. Siz də hazırlayın. Videomu izlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.